I don't think so. No, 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 no. I don't think so. Hazırda həbsdə olan meyxanaçı Rəşad Dağlının qızı Bətülə ailəsi ad günü keçirib. Bununla bağlı söz xiridarının oğlu Yusif Instagram səhifəsində paylaşım edib. Həm yaşıdları və dostları ətrafında doğum gününü qeyd edən Bətül, onlarla birgə ad günü tortunu kəsib və daha sonra əylənib. Mərasimdən görüntüləri Rəşad Dağlının övladı izləyiciləri ilə bölüşüb. Yusif sözü gedən kadrlara ad günün mübarək Bətül qısa şərhini yazıb. Qeyd edək ki, qonşusunu qətlə yetirdiyinə görə Rəşad Dağlı 9 il 6 ay həbs cəzası alıb. No, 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 it's never, ever, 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 ever gonna happen. I don't think so. No, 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 I don't think so. No, no, no.